Azərbaycan vaksinlərin ədalətli bölgüsü və əl çatınlığı məqsədi ilə yaradılmış Covax beynəlxalq təşəbbüsünə ilk qoşulan və dəstək verən ölkələrdən biri olub. Ancaq çox təəssüflər olsun ki, Covax üzərinə götürdüyü vəzifəni yerinə yetirə bilmədi, yaxud yerinə yetirmədi. İndiyə qədər də çox ədalətsiz bir bölgü prinsipi həyata keçirilir. Demək olar ki, orta və aşağı gəlirli ölkələrə ikinci dərəcəli bir münasibət var və bu münasibət açıq-aydın hiss olunur. Bu halda Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Guliyev APA-ya müsahibəsində bildirib, həmçinin qeyd edib ki, prezident İlham Əliyevin uzaqgörən siyasəti, alternativliyin hər zaman gözlənilməsi, diferensial yanaşmanın olması Azərbaycanı Kovaxdan asıllıqdan qurtarıb. Azərbaycan dövləti Kovaxın ilkin vədlərinə baxmayaraq öz işini sığortlayıb və Çindən lazimi sayda keyfiyyətli vaksinin vaxtında tədarükünü təmin edib. Proses davam edir. Gələcəkdə Rusiyadan da vaksin tədarükü təmin olunacaqdır.